Salam kanalımın əziz izləyiciləri. Bugün Xırdalan şəhərində Bakı-Sumqayıt yolunun düz üstündə belə bir gözəl mənzilimiz satışa çıxıb. 15 mərtəbənin 15-ci mərtəbəsində mansard tipli mənzil. Qapıdan da görsənir ki, çox gözəl zövqlə işlənilib. Və gedirik biz mənzilimizdən tanış olaq. Və bu gördüyümüz mənzilimizin foyesidir. Super təmir. Super təmir. Hər bir şey zövqlə işlənilib. Sahəsi 83 kvadratdır. Qanuni 2 otaqdır. 4 otağa düzəldilib. Və buradan giririk zala. Baxın gördüyünüz kimi. Çox gözəl təmir olunub. Super. Bütün əşyalarla bir yerdə satılır. Bura mənzilin zalıdır. Və buradan da gözəl bir mənzərəsi var. Çıxa bilərik. Mənzilin balkonudur. Məktəb yaxında, bağça yaxında, lisey, təmiz havası var. Və keçək mənzilin digər otaqlarına. Bu gördüyünüz əşya nə varsa, hər bir şey evin içində qalır. Və burada sağ tərəfdə mənzilin gözəl bir mətbəxi var. Çox gözəl, super. Baxın. Təzə təmirdən çıxıb və bu əşyaların hər biri təzə alınıbdır. Və bu da balaca uşaq otağıdır. Bütün əşyalar təzədir. Qazı, su, işığı, hər bir şey var. İstilik sistemi, kombi. Hətta mətbəx mebelində isti polu da var. Və buradan keçirik sanki uşağın birinə. Deməli, bura hamamdır. Duş kabini. Kombisi yenə, radiatoru. Burada hamam tuvalet ayrıdır. Və burada tuvalet. Yenə burada da əl yumaq üçün murkası var. Sənədi klubca. Start qiymət 75.000 manat. Və bu da bir otaq, yataq otağıdır. Super. Təmirlər olunub. Kombisi, hər bir şeyi. Və bu gördüyünüz bütün daşlar hamısı zövqlə işlənilib. Nə varsa əşya olaraq hər şey içində qalır. Xahiş edirəm kanalıma abunə olub like düyməsinə vurmağı unutmayın. Sağ olun.